Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargah koronavirusla bağlı kütləvi informasiya nümayəndələri üçün briefing keçirib. Briefingdə qeyd olunub ki, ölkə ərazisində indiyə qədər 397.399 test aparılıb. Aktiv xəstə sayı 4.783 nəfərdir. Onlardan 146 nəfər reanimasiyadadır. 29 nəfər isə süni tənəffüs aparatına qoşulub. Ramin Bayramlı qeyd edib ki, Azərbaycanda epidemioloji vəziyyət qənaətbəxş deyil. Ölkəmizdə xəstəliyin yayılma sürəti yüksəkdir. Onun sözlərinə görə, bugün 338 nəfərdə COVID-19-a yeni yoluxma faktı aşkar edilib. İndiyə də 139 nəfər dünyasını dəyişib. Virusa yoluxmuş 6.192 nəfər xəstə sağalıb. Hazırda 4.998 aktiv xəstə var. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi, Nazirlər Kabineti yanında operativ qərargahın nümayəndəsi Leyla Abdullayeva bildirib ki, avqust ayının 1-nə qədər xüsusi karantin rejimi müddətinin uzadılması qərarı sərhədlərin bağlı qalması deməkdir. Briefingdə karantin rejiminin sərtləşdirilməsi ilə bağlı məsələyə də toxunulub. Qeyd olunub ki, Nazirlər Kabineti yanında operativ qərargah Azərbaycanda tətbiq olunacaq ciddi karantin rejimi ilə bağlı iyunun 19-unda qərar verəcək. Ciddi karantin rejimi 21 iyun gecə saat 12-dən 5 iyul səhər saat 6-ya dək olan dövrü əhatə edəcək. Sərt karantin rejimi Bakı, Sumqayıt, Abşeron, Gəncə, Yevlax, Cəllabad, Lənkəran və Masallıda tətbiq ediləcək. Həmin ərazilərdə evdən çıxmaq SMS icazə ilə mümkün olunacaq deyə bildirilib.